sivilizasiyasında hər bir xalqın özünə məxsus bir yer tutması onun dahi şəxsiyyətlərinin adı ilə bağlıdır. 2021-ci il dünya ədəbiyyatının görkəmli nümayəndəsi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin 880 illiyi tamam olmuşdur. Nizami poeziyası musiqişnaslar üçün də onun yaşadığı dövrün musiqi mədəniyyətinin öyrənilməsində qiymətli mənbədir. Nizami Gəncəvinin poemalarında əsasən Azərbaycanın və müəyyən qədər şərqin musiqi həyatının bütün sahələrinə dair ətraflı məlumat almaq olar. Nizami muğamlardan, təsniflərdən, xalq mahnılarından, musiqiçilərdən, rəqqaslardan və bir çox musiqi alətindən bəhs edir. Şairin məşhur xəmsəsi dünya ədəbiyyatının şah əsərləri sırasında layiqli yer tutur. Xəmsəyə daxildir Sirlər Xəzinəsi, Xasrov və Şirin, Leyli və Məcnun, Yeddi Gözəl, İskəndərnamə. Leyli və Məcnun poeması 1188-ci ildə yazılmışdır. Şairin yaratdığı bu məhəbbət dastanı dünya ədəbiyyatı xəzinəsinin ən qiymətli incisinə çevrilmişdir. Nizami, yaxın və orta şərq xalqları arasında geniş yayılmış məhəbbət əfsanəsini ilk dəfə ədəbiyyata gətirmiş, vicdan və sevgi azadlığı haqqında ölməz bir dastan yaratmışdır. Şair qadın hüquqsuzluğundan, qadının əşya kimi alınıb satılmasından söhbət açır, insan adını uca tutmağa, ali məqsədlərə qulluq etməyə, mərd və mübariz olmağa çağırır. Məşhur söz ustası, o söz loğmanı, böylə tamamlayır bizim dastanı. O xırmanı yanmış, alışıb söndü, göz yaşından olan xırmana döndü. İnsafsız fələyin əl dəyirmanı, üyüdüb apardı aman xırmanı. Çünki zəif düşdü get-gedə bədən, daha güçsüz oldu o əvvəlkindən. Canı ayağından dodağa çatdı, günü axşam olub zülmətə batdı. Sızlayıb ahları göyə yüksəldi, torpaq gəlininin yanına gəldi. O hasarlı qəbrə üz qoyub yatdı, gəmisi bulanıq bir suya batdı. Xəstə qarınca tək başı fırlandı, yaralı ilan tək qıvrılıb yandı. 2-3 beyt dedi qəmlə, möhmətlə, 2-3 göz yaşı tökdü həsrətlə. Sonra da göylərə tutub üzünü, əl açıb o zaman yumdu gözünü. Ey bütün aləmi qurub xəlq edən, səni əzizinə and verirəm mən. Al dərdli canımı, ya pərvərdigar, məni sevgilimin yanına apar. Bu canı bərklikdən özün azad et, apar o dünyaya könlümü şad et. Deyib bu sözləri baş qoydu yerə, qəbri qucaqladı o birdən birə. Cananın qəbrini öpdükdən sonra, dost deyib canını tapşırdı ona. Nizami Gəncəvi, bu şərəfli ad onun dərin mənalı əsərlərində yaşayır və əbədi olaraq yaşayacaq.